Salam uşaqlar, davam edirik. Səhifə 77, kvadrat köklər hər köklü qüvvət dərsi. 37-ci testə baxırıq. X bərabərdir 10, kök altında 7. Y bərabərdir kök altında 0, tamında 7. Olarsa, x-i y ilə ifadə edildi, bəli. X bərabərdir 10, kök altında 7'dir uşaqlar. Biz kök altında 7-ni görünəcə yazırıq. 0, tamında 7 vurulsun, 10 yazırıq. Bax, 0, 10 deyildi, ona vuranda 7'dir. Heç bir şey dəyişmədi. 10, bunu ərər köklərlə yazırıq. Kök altında 0, 10 deyildi, vurulsun, kök altında 10. Kök altında 0, 10 deyildi yerində nə durur? Y durur. Yazırıq. 10 vurulsun, Y kök altında 10. Gözəl görünsün deyə, bax, belə yazırıq. Ədədi qarşıda yazırıq. Y-i sonra 37. Deməli, B bəndə. 39-a keçirik. 38 də indən onun kimidir. A kiçidir 0'da, B büyüdü 0'da. Deməli, A minus B'nin kvadratı. Üstə gəldi kök altında 16 A kvadratı. Uşaqlar, burada bax, A mənfədətdir, B müsbətdədir. Yəni, B A'dan büyüdü. Ona görə bunların yerini dəyişirik. Yerini dəyişdikdən sonra kök alırıq. Burada çıxır, B çıxılsın. A buradaysa, mənfi 4'a çıxır. A sıfırdan kiçik olduğuna görə. O da B çıxılsın. 5, A, B bənd. Deməli, baxırıq. 40A. B kök altında 6 bölünsün B. Yazırıq. Deyil, ifadəsində vurğu kök işarəsi altına salın. B-ni salır kökün altında. Nedir? B kvadratı. 6 bölünsün B. B-lər ixtisar gedir. Qalır kök altında 6, B. 41 də inanan kimidir? 42-yə baxaq. Kök altında mənfi 10 plus 5x. İfadəsi daha sıq qiymət. Dərsə daha sıq qiymətdə də bədası var. Deməli, uşaqlar, kök altı ifadə böyük bərabərdir. Sıfırdan. Gəlirik, bunu həll edirik. 5x böyük bərabərdir ondan. X böyük bərabərdir. Onu bölürük 5-ə. 2-dən. Bax, 2-ni qeyd edirik. Bu dairəsini qaralayırıq. Çünki bərabər işarəsi var. 2-dən böyük. Deməli, x-imiz daxildir. Kərbic mürtərzə. 2-dən müsbət sonsuzluq. Demiş bu sonsuzluk A bəndə. Qırxıçda yazıq. Qırxıçda. Bax, yenə uşaqlar, bax, yazırım ki, yaxşı başa düşəsiniz. Kök altı ifadə nə olmalıdır? Böyük bərabərdir sıfırdan. Mənfi 10x böyük bərabərdir mənfi 5-dən. X-i mənfi 10-u bu tərəfə sağ tərəfə keçirdəndə böləndə böyük bərabər işarəsi döndür olur, kiçik bərabər. Yəni, bax belə, mənfi 5-i bölürük, mənfi 10-a. X kiçik bərabər olur, müsbət 2-də 1-dən. Ədəd oxu çəkirik, qaralayırıq, 2-də 1-i qeyd edirik, 2-də 1-dən kiçik. X daxildir, bax, mənfi sonsuzluqdan, mənfi sonsuzluqdan 2-də 1-ə kimi. Təqiqçimə tərzə. Mənfi 2-də 1-ə kimi A bəndi.